Sonalar Gölü'nde süzü büzen Guguş'u hakkında çoklu efsaneler var. Efsaneler çok vakit insan talihleriyle üst üste düşür. Çünkü efsaneler güzel arzulardan, güzelliğin özünden söhbet açmakla insanları ofsunluyor. Bizim hikayemiz bu efsanelerden biri hakkındadır. Balet güzel anları, güzel hisleri telgin etmekle plastiki ile musikini özünde sintez şeklinde birleştiren bir senettir. Hayallarda uçan güzel melekler sahnede göz önünde canlananda saf hisler insan kalbini rikkete getirir. Sanki sevinç dolu bir sesle seslenmek istiyorsan, ey güzel anlar, mügaddes hisler, bir an dayanın. Senet sevinci senet azabıyla ikizdi değildir. Daima senet formasında olmak, özüne karşı talepkar olmak büyük irade ve zehmet talebidir. Bak bilece öz istedadı ve bacarığı ile senet aleminde ulduz kimi parlayan, insanlara güzellik hakikatlerini yüksek zövkle telkin edenlerden biri güzel senetkarımız, halk artisti Leyla Hanım Vekilova'dır. Thank you.
Leyla Hanım, nece oldu siz bale sənətinə gəldiniz? 1934-cü ildə mən Bakı Xoreografiya Məktəbində oxumaq başladım. O zaman bale sənətinə sənət kimi baxan az idi. Mən də nədinc uşaq idim. Anam dedi ki, qoy geçsin oxusun, özün üçün oynasın. Elə o gündən oynaya-oynaya mən bu sevimli sənətimə, gözəl sənətimə öz ömrümü həsr etdim. Mirzə Fətəli Axundov adına Azərbaycan Dövlət Akademik Opera və Balet Teatrı bəstəkar Əşrəf Abbasovun Qaraca Qız baletini tamaşaya qoydu. Balet Süleyman Sani Axundovun eyni adlı əsər əsasında yaradılmışdır. Adagio, ifa edirlər Leyla Vəkilova və Mikhail Gavrikov. Saf və təmiz yoldaşlıq naminə öz həyatını qurban vermiş, yetim qızın faciəli ölümünü göstərən səhnə. Balet tamaşaçılar tərəfindən hərarətlə qarşılandı. Seydoğum, Leyli xanımla ünsiyyətdə olmaq sizə bir insan kimi, sənətkar kimi nə verir? Çox şey verir. Əlbəttə ki, Leyla xanım çox dahi insandır, çox dahi adamdır. Onun dahiliyilə onun sadəliyindədir. Mən onun bu sinifində böyük məktəb yolu keçmişəm. Bizdə konservatoriyanı bitirdikdə bizə balet konsertmeisteri kvalifikasiyası verilmir. Ona görə məcbur oluruq ki, burada bu sənəti öyrənək, burada alışaq bu sənətə. Leyla xanım da, demək olar ki, mənim müəllimim olub da, ikinci müəllimim olub konservatoriyadan sonra. Bu məktəbdə ikinci müəllimim olub. Onun sayəsində elə bu konsertmeisteri, balet konsertmeisteri sənətinə yiyələnmişəm.
müəlliməm, mənim Tatyana Lisana Amirağı idi. Sonra Qəmər xanım bacısı, ən sevimli rəhmətlik Adilə xanımın Almazadənin sinifdə oxudum. Onun dərsləri mənim həyatımda mühim rolu oldu. Məktəbi isə Qəmər xanım sinifində bitirdim. Və ondan bütün səhnə həyatımı çiğin-çiğinlə keçirdim. Hal-hazırda mən doğma balet məktəbində dərs verirəm. İstəyərdinizmi Leyla xanım oxşayasınız? Bəli, istəyərdik. Sən necə isin? Mən də istəyərdim. Nəyə görə istəyərdiniz? O çox gözəl balerinadır. Və çox gözəl oynayır. Oynayır, ya. Sən necə? Mən də istəyərdim ki, o mənim kimi balerina olan, o da çox gözəldir. O bizim çox xoşumuza gəlir, o yaxşı müəllimədir. Yaxşı dərs deyir. Amma mən elə bildirəm, elə Aysel deyəni bildirirəm, mən də o çox xoşum gəlir, çox yaxşı rəqs edirəm. Mən deyərdim ki, xoşbaxt insanım, çünki balet sənətinin sirlərini mənə Leyla xanım Vəkilova öyrədir. Hər dəfə o şux yerişi ilə rəqs sinifinə daxil olanda mənim gözlərim önündə onun balet obrazları canlanır. Qədim bəy nəslinin qızıdır Leyla, sərkərdə nəslinin qızıdır Leyla. Yaşatdı bu nəsli öz sənətində, şərəflə, hörmətlə çəkilir adı. Leyla xanım, yəqin ki, bu maraqlı sənət yolunuzda siz böyük sənətkarlarla rastlaşmışsınız. Bəli, onlardan Afrasiyab Badalbeyli, Qara Qarayev, Sultan Həcibəyev, Arif Melikov, Aşraf Abbasov. Mən çox şadım ki, onlarla işləmişəm və çalışmışam. Sənət ulduzumuz Leyla Vəkilov haqqında fikir demək çox şərəflidir. Leyla Vəkilovanın bütün obrazlarını səhnədə mən gözüm qarşısına gətirə bilərəm. Onun klasik baletlərdə çıxışı,
Kara Karayev'in Yıldırımlı Yollar, Yetti Gözel Baletinde onun çıkışları. Benim yadıma gelir 1961. ilde ilk defa Muhabbet Efsanesi Azerbaycan'da kurulandı. Leyla Vekilova ne hevesle ne üreyle bu balette çalışırdı. Ben bu çalışırdı sözünü deyirim çünkü balet ustaları en zahmetkeş sənət ustalarından biridir. Onlar səhər 3 saat trenaja gəlir. Sonra isə yeni baletlər hazırlayır. Orta hesabla o fiziki işlə onlar gündə 6-7-8 saat çalışırlar. Leyla Vekilova'nın üstünlüyü balet səhnəsində ondan ibarət edir ki, o həmi texniki cəhətdən çox güclü idi. Həmi obrazı çox gözəl yaradırdı. Məhəbbət əfsanəsindən söhbət aparsaq, bilirsiniz ki, bu balet dünyanın 60 teatrın səhnəsində qurulur. Yüzlərlə şirin bu səhnələrdə çıxış edir. Amma hər dəfə Leyla'nın şirini mənim gözümün qarşısında canlananda görürəm ki, Leyla'nın obrazı tamamilə o balet şirinlərdən fərqlənir. Nə üçün? Çünki Leyla'nın qanında öz millətinin qanı var. Ola bilər ki, şirin ona daha yaxındır. Ona görə Leyla'nın ştrihlərində, incəliklərində o şirinlərdən ola bilər ki, çox vaxtı üstünlüyü yaradır. Leyla'nın texniki cəhətdən üstünlüyü çox balinalar qarşısında hamıya aydındır. Texniki üstünlük olanda bədii üstünlüyü ora gətirəndə, öz ürəyini ora qoyanda doğrudan da böyük obraz yaradır. Ona görə bütün dünya teatrlarında 35 il Muhabbət Əfsanəsi yaşayır. Leyla Vekilova'nın şirin obrazı ən yüksək zirveyə qalxmış obraz kimi qeyd etmək lazımdır. Ona görə mən Leyla Vekilova'nı sevirəm və ona uğurlar arzu edirəm. Sivilizasiyalı ölkələrin sənəti hesab olunan balet inci sənəti bir çox xalqların mənəvi dəyərlərinin zənginliyinə dəlalət edir. Rus balet sənətinin tədqiqatçıları Çaykovskinin məşhur Sonalar Gölü baletindən söz salanda mütləq balet sənətinin ecazkar anlarını xatırladaraq həmişə Anna Pavlovna ilə Galina Ulanovanı yada salırlar. Bizdə isə sözsüz belə bir müqayisə ancaq baletimizin ilk qaranquşu olan Qəmər Almaszadə və Leyla Vekilova ilə edilə bilər. Leyla xanım hansı bir əsərdə, hansı rolda çıxış edirdisə, həmişə bir xırda detalda belə orijinal sənət həqiqətini axtarıb tapırdı. Ona görə həmişə öz həmkarlarına məsləhət verəndə görkəmli sənətkar onlara bir həqiqəti xatırladır. Balet üçün təkcə ayaq deyil, həm də düşünməyi bacaran baş, yaradıcılıq eşqi ilə döyünən qəlb lazımdır. Uzun illərdir ki, tanışsız, rəfiqəsiz. Leyla xanım bir insan kimi, bir sənətkar kimi, bir rəfiqə kimi, sizin üçün kimdir? Mən Leyla xanımı 45-ci ildən tanıyıram. 50 ildən uca çoxdur. Mən Leyla xanımı bilirəm bir insan kimi, bir rəqqəssə kimi, bir müəllim kimi. Mən şadam ki, mən onunla bütün səhnədə də işləmişəm bir də. Sonra gəlmişəm bu məktəbdə. İndi Leyla xanım bizim böyüyümüzdür burada. Bizi ilə o yaman çox öz sənətinə tələbkardır. Biz ondan öyrənirik. Gidəyiz vaxt olun.
Yok, bizi incitmeyip ancak çok trebul senin müellimdi o. Ben onu talepkerdi, ben ondan örgənirəm, ben fəkredirəm ki, o benimle bu 50 ilde ben onunla bir keçmişim yolu. Знакома я с Лилой Ханум уже 20 лет. Когда я выпустилась, мне было всего 17 лет. Я пришла в театр, она была там репетитором. Приготовила она со мной много партий, 4. Значит, Айша в «Семи красавицах», «Лебединое озеро», «Жизель» в партии «Жизель». Что еще? Ширин в «Легенде о любви» Меликова. Так что я очень ей благодарна за все, что она сделала для меня. Она, во-первых, дала мне возможность поверить в свои силы. Я выпускалась, танцевала ведущие, значит, места на выпуске. И сейчас я работаю с ней вместе в качестве педагога, и опять я учусь у нее. Тогда она учила нас, и сейчас я учусь у нее. То есть это такой педагог, которому мы должны учиться постоянно. Она очень нам много дает, она очень профессионально грамотный педагог, у которого большой запас профессионализма, высокого профессионализма. И то, что мы у нее учимся, я думаю, что мы сохраним вот это наследие, которое она в себе несет, я думаю, на долгие века, и мы можем, на долгие года, и мы сможем своим ученикам это передать. Если мы это сделаем, значит, мы все-таки чему-то научились у нее. Я ей за свою жизнь просто благодарна. Бакинские артисты охотно выступают в море перед рабочими промысла. Солисты Азербайджанского государственного театра оперы и балета имени Ахундова, Лейла Викилова, Юрий Кузнецов исполняет адажио из балета «Семь красавиц» композитора Кара Караева. Məlim, səhnədə ümumiyyətlə tərəf müqabil çox şeydir. Bəli. Yəni tərəf müqabildən çox şey asılı olur. Siz də opera balet teatrına işə qəbul olunda artıq Leyla Vəkilova tanımış bir balerina idi. Elədir. Siz Leyla xanım bir sənətkar kimi, bir insan kimi necə qiymətləndirirsiniz? Axı siz tərəf müqabil olmuşsunuz. Bilirsiniz, mən biraz uzaqdanız, biraz istəyirəm söhbət. Buyuruz. Bilirəm sizinlə. Çünki hər şeyin talihi var insanın, her insanın öz talihi var. Misal üçün, ben böyle fikir edirəm ki, bu benim talihimdir ki, ben Leyla Vəkilova ilə bir yerde, uzun iller bir yerde biz oynamışız, bir... Tərəf müqabil olmuş. Tərəf müqabil olmuş. Bəli, bütün baletleri demək olar, Azərbaycan baletleri tutmuş, yetdi gözəldi, Qız Qalasıdır, sonra... Gülşən balet. Əfsanə, məhəbbət edir. Bu baletlərdə biz hamısında bir yerdə baş rolda oynayırıq mənim. Məsələ buradadır ki, mən gələ istəyirəm bunu biraz yaxından, biraz keçib qabağa. Mən deməli 48-ci ildə getdim Moskva xoreografi məktəbində, böyük teatrda. Orada məktəb bişirdim mən. Deməli bu 48-ci ildə oldu, 51-ci ildə qayıtdım Bakıya. O vaxtı siz demişkən, o Leyla Vəkilova böyle bir tanınmış balerina idi. Mən isə taza başlayırdım. Ona baxmayaraq biz bir yerdə başladıq hazırlanmağa, baş rollara. Mənim üçün bir tərəfə yaxşı oldu ki, Leyla tanınmış idi, bunun praktikası çox idi, hər bir şey bilirdi. Məni tez deməli ileri getməyə imkan oldu. Elə demək olar ki, onun texnikasında hələ bu vaxtacan yoxdur.
Öyle bir balerine gelmiyor falan. Ona göre ki o çok kuvvetli, o da Böyük Tiyatro'nun mektebini kurtarmıştı, bir yıl orada ders geçip kalkmıştı. Ha, o çok cavan vaktinden demeli, lap 15 yaşından demek olar, uca başladı başrollerde oynamaya, 16 yaşından bile. Ben ise ondan çok küçüğüydüm burada işleyende, Korda Balet'teydim. Ben özüme fikirleştirdim, görürsem ben bu Leyla ile büyük bir rollerde oynayıp çıkıp olacağım mı ya yok. Gördüm ki yok, bu mesele çetindir ve ben geldim Moskva'da okuyam. Buna göre Moskva'da 3 yıl okuyandan sonra kaydettim ve dediğim sözler ki, şimdi söyleyeyim ki biz o paletler oynadım. Ondan sonra ben geldim bu yerde, bu yere konuştum. Leyla ile garibe işler de olurdu. Gördüğünüz gibi biz herden Leyla ile sözleşirdi, olurdu da bu tiyatroda bir sözleşirdi. Oynayanlar da balet, zaten arada bir söhbetimiz olardı. Gördün, bazı vakit danışmadık bunda. Ama akşam bizim, misal için yetti görevde çıkmış ya da Polat rolünde ben çıkırdım. Orada ben Polat'la Gülyan'a gerek bununla sevişeydim. Ona bakmayarak her bir şey yaptılar, çıkırdı, sevişirdi falan pişman. Bu da Serhat'ın hissiyatına herhalde gelen. Belli de böyle olurdu, gördün ki gene çıkırdı. Bir 10-15 günden sonra gene danışırdık. Bu olan bir şeydi. Bu artistlerin arasında tesis olur. Kaldı Leyla'dan istedim söyleyeyim. Leyla çok özü çok bir tez vakta tanınmış oldu. Leyla'nın küçük vaktinden o belki dediğim gibi maharetle çok büyük rollerde çıkış ederdi ve tez bir zamanda bunun tüm klasik baletleri, operalar, baletlerde her birinde çıkış elerdi. Bunun düzü partnerleri vardı, Konstantin Batashov'ydu, sonra Yuri Kuznetsov'ydu. Bunlardan da oynuyordu ve başka bir oynayanlardan da balet zaten ustalarıyla. Ancak benle, sözün düzün deyim, hamısından çok. Demek evet. Onlar 20 yıl biz bir yerde partner olmuşuz birbirimize. Biz Moskva'da 59. yılda dekadada ondan Kız Galası Baleti'nde Yetti Gözel'de, Kız Galası'nda, Gülşen Baleti'nde ve sonra Gala konserde biz onunla Don Quixote Paradosu'nda çıkış elerdi. Çok büyük uğurla bunlar, hamısı bunlar keşti. Elbette ki Leyla Bekilova öyle bir rakkasa balerin olmasaydı olabilir ki ben öyle bir ileri geçmeyeydim. Ona, yani o bu müeyyen manada böyle tersir olup. Elbette ki, onun benden bir şey demeliyim, o da var idi çünkü onu onsuz, bilirsiniz, o hem bir şey değiller, bir böyle söz var der ki, on durdurgu partnör hani, hani o için durdurgu patkocid. Birbirinin tamamıyla. Birbirine, bu mesele, bu böyle şey. Misal için, yani demek istedim ki, o talihimde benim, demeli olar ki, böyle olmalıdır. На сцене народный артист республики Лейла Викирова и заслуженный артист республики Максут Мамедов. Вы слышите дуэт из балета Мемфиса «Дон Кихот». Дирижирует заслуженный артист республики Афросаяв Бадалбели. Thank you.
İndi sənətkarlarımızın əksəriyyəti xaricdə gedir çalışmağa. Yəqin ki, sizə də təkliflər olub xaricdə işləməyə. Bəli, mənim də təklifim də vardı. Mümkünüm də vardı. Amma mən yaxşı vaxtda da, cavan vaxtında gedən döyürdüm. Öz Bakı şəhərini heç yerə dəyişmərəm. İndi isə bu ağır vaxtında heç yerə gedən döyürüm. Mən öz bilimi, öz bacarığımı doğma Azərbaycan xalqıma verəcəm. Имя Лилы Викиловой связано вплотную с балетным искусством. А для меня балетное искусство – это самое прекрасное искусство. Оно и самое сложное, потому что идет сложный процесс подготовки тела. Но как прекрасен человек, который может пользоваться своим телом на сцене, может сказать любую мысль, может сказать целое произведение – в гармонии с музыкой. Ну, я жила в счастливое время, потому что я и Гомер Ханум, и Лейлу Викилову видела на сцене. Лейла Ханум была новатором на азербайджанской сцене, потому что с приходом ее на сцене азербайджанского балетного искусства появилась новая техника танца. У нее было настолько темповое верчение, как ни одной предыдущей балерины. Легкий прыжок, красивые ноги, вытянутый носок, как Пушкин сказал, железный носок. Легкое в прыжке и сочетание с актерским мастерством. В их период содружества с Гомер Ханум у нас был расцвет балетного искусства, потому что в репертуаре было очень много классических произведений. И Гомер Ханум в то время ставила на Лейлу Ханум современные балеты. Потом мне пришлось с Лейлой Ханум, вернее, я у нее училась, она преподавала дуэтный танец. И вот уже несколько лет мы плечом к плечу работаем в хореографическом училище, Лейла Ханум как художественный руководитель. И это огромная польза нашей школе. Ее опыт, ее способность, уникальная способность в движенческой памяти, она наизусть помнит все женские вариации, все мужские вариации, все классические произведения мы можем возобновлять спокойно. Это большая, очень большая подмога нашей школе. И еще ее способность преподавать в мужском классе. Сегодня на сцене нашего театра солируют ее ученики. Ну а в жизни Лейла Ханум очень интересный человек. Она увлекается кроссвордами, притом и
театральными и научными. Она, все в школе знают, что если где есть детектив новый, то надо принести скорее Лейла Ханум. Она до сих пор работает над собой в педагогике, знает всю новую литературу в балетном мире. Ну, конечно, с ней не просто работать. Сложно человек она тем, что она очень требовательна в своем деле, но зато с ней легко работать, потому что она прекрасно знает свое дело, и с ней можно двигаться вперед. Но мне еще хотелось бы сказать особенность Лейлы Ханум в педагогике. Если к ней попадает класс, то этих детей она видит во всех предметах. Она за ними как мать наблюдает, и старается помочь быть не только специалистами, но и хорошими людьми. Böylece bizim Guguş'a hakkındaki hikayemiz sona çıktı. Ancak Leyla Vekilova senedi özünün icazkarlığı ile sonsuz enginliğe çevrilmiştir. Gelecek nesiller bu efsaneni tez tez hatırlayacaklar.